Verili bu düstur da paxlalların çiçək düsturudur. Cəldi 36. Partenos sözünün mənası nədir? Bu partogenöz çoxalmadandır və mənası qız deməkdir. C variantı. 37-ci sualda deyir ki, qadın orqanizmində müəyyən müddətdə 3 yetişmiş yumurta hüceyri sayılmışdır. Bu zaman əmələ gəlmiş yönəlici cisimciklərdə neçə autosom xromosom olar? Deməli, 3 dənə yumurta hüceyrə varsa, bundan 3 dəfə də artıq bilirik ki, yönəlici cisimci olur. Yəni, bir dənəsi yumurta hüceyrə, 3 dənə də yönəlici cisimcik yaranır. 3-ü varsa, 3-ü vurub 3-ə artıracağım. Tapacağım 9 dənə yönəlici cisimciyi var. Və yönəlici cisimciklərdə yumurta hüceyrədə olduğu kimi qametin xromosom dəstinə sahibdirlər. Buradakı autosomlar cinsi hüceyrələrin 23-dən 22 dənəsi autosom, bir dənəsi isə cinsi xromosom olduğu üçün bunlar da dediyimiz kimi qametlə eyni dəstə daşıdığı üçün vurmanı 22 ilə aparacaq. Yəni nə edəcəm? 9-u vuracağım 22-yə. O da verəcək 180-18-198, yəni D variantı. 38. Örtülü toxumlu bir bitkinin atmosferə maksimum oksigen xaric edəcəyi vaxt hansı olar? Təbii ki, bilirik, örtülü toxumlu bitkilər üzərlərində yazda, yayda, payızın əvvəllərində yarpaq olan bitkilərdir. Və fotosintez prosesi də fotosintezin işıq mərhələsində, yəni gündüzdə işıqda atmosferə oksigenin buraxılması baş verir. Yayda və gündüz günorta cavabı ən uyğunu olacaq. 39. Suda qurda yaşayanlar üçün səciyyəvi və ümumi əlamətləri seçin. Deyir ki, bizə dəri buynuz pulcuqlarla örtülüdür. Xeyr, suda qurda yaşayanlar da çılpaq dəridir. Tənəffüs yalnız ağciyərlərlədir. Xeyr, dəri vasitəsilə də gedir. Dərisi çılpaqdır. Bəli. Dərsi çılpaqdır. Ağciyər və dəri tənəffüsü olur. Bəli. Sonra inkişafı quru mühitində gedir. Mütləq şəkildə suda olmalıdırlar. Üçürü qoyurlar, mayalanma suda gedir. Ətraflar 5 barmaqlıdır. Hər zaman yox. Ön ətraflar 4 barmaqlıdır. Yumurtaları qalın qabıqla örtülmüşdür. Xeyr, üçürü qoyurlar. Bədən temperaturu ətraf mühitdən asılıdır. Bu düzdür, asılıdır. İnkişafı tam çevirmə ilə gedir. Metamorfoz keçirirlər və bir neçə mərhələ baş verir, tam çevirmə götürürük. Sonra iki qan dövranı vardır, artıq iki qulaqcıq bir mədəciyə sahib ürəkdir və böyük kiçik qan dövranları var. Cavab oldu 3, 4, 8, 9, 10 A variantı. Və gəldik 40 yaşamaq uğrunda mübarizənin formalarını göstərən alim cavabımız Charles Darwin. Bu qədər.